Bakıda həbs olunan Ukraynalı milyonçu Oleg Bakinski və onunla birgə mühakimə edilən Ukrayna Müdafiə Sənayesi Nazirinin keçmiş müavini Kucher Konstantin Antonoviçin məhkəmə araşdırması davam edir. Qafqaz İnfonun məlumatına görə Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən iclas Oleg Bakinskinin vəkilinin vəsatəti ilə başlayıb. Vəkil müvəkkili barəsində seçilmiş həbs qəti imkan tədbirinin ev dustaqlığı ilə əvəz edilməsini xahiş edib. Məhkəmə vəsatəti əsassız sayaraq rədd edib. Bu işdə şahidlərdən biri də Azərbaycan Karate Federasiyasının vitse-prezidenti Füzuli Musayevdir. Amma Musayev məhkəməyə sədrlik edən hakim Elnur Nuriyevin çağırışlarına gəlməyib. İşin uzanmaması səbəbindən federasiya rəsmisinin daha əvvəl müstəntiqə verdiyi ifadəsi elan edilib. Musayev deyib ki, hadisə günü cinayət işində göstərilən tərəfləri plazalardan birini aparıb. Mən onlar arasında problem olduğunu orada öyrəndim. Sonra ofis daxilində səs-küy yarandı. Biri deyirdi, sənin sənədlərin səhvdir, digəri inkar edirdi. İclas salonundan çıxanda Valeri Nikolayeviçin alnında xəsarət olduğunu gördüm. Başqa nə isə deyə bilmərəm. Amma müdafiə tərəfi ifadənin elanı ilə razılaşmayıb. Onlar Füzuli Musayevin hakim qarşısına gəlməsini istəyiblər. Məhkəmə bununla razılaşmayıb. Növbəti iclas iş materiallarının tədqiqi ilə davam edəcək.